Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike la ve eşhedü enne Muhammeden abduhu ve resulü amma ba'd. Zahiriyyə məsələlərdən 71-ci məsələ, bu da çox mühüm bir məsələlərdəndir. Qardaşların çoxu bu məsələyə düşürlər. O məsələdə nədir? Yəni, cahiliyyə əhlinin vara babından, təqva babından Allahın onlara vacib etdiyi şeyi tərk etmələrdir. Vara da nədir? Vara harama düşməmək qorxusu ilə, yəni harama düşmək qorxusundan mübah şeyi tərk etməkdir. Və şeyx buyurur ki, tərkuhumul vacibə varaən. Yəni vacibi vara ilə tərk etmək. Yəni harama düşmək qorxusundan vacibi tərk etmək. Yəni təqva ilə vacibi tərk etmək. Və şeyx şərhdə buyurur ki, onlar Allah subhanahu ve taala'ya vacibi tərk etməklə yaxınlaşırdılar. Necə ki, Müzdəlifədə dayanırdılar, Arafada dayanmırdılar və zənn edirdilər ki, bu varadır. Allahdan qorxmaqdır, bu təqvadır. Çünki onlar haram əhlidirlər. Onlar Arafaya çıxmırlar, çünki Arafa halal bölgədədir. Və onlar haqqı təqvaya görə tərk edirdilər, varaya görə tərk edirdilər, harama düşmək qorxusu ilə tərk edirdilər və bu da cahiliyyə əməllərindəndir. Allah subhanahu və teala'dan afiyət istəyir. Eləcə də vara ilə haqqı tərk etmə məsələlərindən də biri odur ki, onlar evi paltarsız tavaf edirdilər, övrəti örtməyi tərk edirdilər, hansı ki o haqdır. Təqva babından tərk edirdilər bunu və deyirdilər ki, Allaha asi olduğumuz paltarla tavaf eləmirik. Urva buyurur ki, insanlar cahiliyyədə humusdan başqa olanlar evi paltarsız tavaf edirdilər. Humus da Qureyş və Qureyşin evladlarıdır və onlar da paltarlarını kişi başqa kişiyə verirdi və qadın da başqa qadına verirdi ki, həmin Qureyşin paltarında evi tavaf etsinlər. Kimə ki paltar vermirdi humus, onlar evi paltarsız tavaf edirdilər, necə ki Buxari və Müslüm rəvayət edib. Yəni, bu haqqı tərk edirdilər, yəni övrəti örtməyi tərk edirdilər, vara babından, güya təqva babından ki, yəni vacibi tərk edirdilər, harama düşmək qorxusu ilə ki, yox, biz bu paltarda asi olmuşuq Allaha, bəs Allaha asi olduğumuz paltarda evi tavaf eləmirik. Və eləcə də bu aiddir təqva və ehtiyat babından ibadəti tərk edən hər kəsə aiddir bu məsələ. Necə ki, məsələn, insan var ki, sədəqə vermir, cəmaatla namaz qılmır məsciddə ki, qorxur ki, birdən buna riya gələr və yaxud suma gələr. Şeyx buyurur ki, necə ki, bəzilərindən işitmişik bu barədə və yaxud elmi tələb eləmir və bu məsələdə və eləcə də buna bənzər məsələlər və hər kəs ki, ibadətləri riya qorxusu ilə tərk eləyir, bu da ona daxildir. Cəmaat namazın gəlmir ki, birdən mənə riya gələr və yaxud sədəqə vermir ki, mənə riya gələr. Və yaxud elm tələb eləmir ki, riya gəlir və s. Nədir bu? Bu, cahiliyyə əhlinin feillərindən. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.